bizim şikayetimize bakan yoxdur. Liriktedir, ne gelip bakırlar, ne maraqlanırlar, bu ölüb, kalıb, heç bir ähemiyyət veren yoxdur. Ha bilmeli ki, bize zəng gelir ki, de, evi tərk edeyim, hara gedim. Kanalımıza müraciət edən Lirik rayonu Tikaband kənd sakini Röşən Cahangirov bildirir ki, ailəsiyle birlikte qəzalı vəziyyətdə olan evdə yaşayır. Əlavə edir ki, evi artık uçmağa başlayıb. O, bu barədə aidiyyatı orqanlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Bizim evimiz dəhşətli sürətdə qəzalı vəziyyətdədir. Bu da evin vəziyyəti, baxa bilərsiniz, görürsünüz. Dəfələrlər rəsmi sürətdə, Lirik rayon icra başçısına, Fövqəladə Hallar Nazirliyinə, bütün təşkilatlar rəsmi sürətdə müraciət eləmişəm. Bu ev 98-ci ildə, bir dəfə zəlzələ nəticəsində 98-də, bir də 2018-ci ildə zəlzələ nəticəsində bu şəraitdə bu vəziyyətə düşmüşdür. Daha yer qalmıyor, müraciət eləmişəm. Dəfələrlə aktlar bağlamışıq, iki dəfə akt bağlamışıq. İkinci dəfə, axırıncı dəfə 6 ay bundan akt bağladı, göndərdik. Bakıdadır, akt Bakıdadır. Əhəmiyyət verən yoxdur. Deyirlər ki, aktın cavabını təzədən baxış keçirməlidir. Baxış gəlib keçirdilər. Bir dəfə aktı bağlayanda baxış keçiriblər. Ham aparıblar Bakıya, deyirlər, Nazirlər Kabinetindən bizə göstəriş verməlidir ki, biz sizin eviniz barədə bir şey qərar verə bilək. Ancaq heç bir əhəmiyyət verə. Vətəndaş yaşadıkları evdə canlarının təhlükədə olduğunu, hər an evin uça biləcəyini və gecələr həyətdə çadır quraraq orada qaldıqlarını qeyd edir. Əlavə edir ki, Fövqəladə Hallar Nazirliyinin Lirik rayon üzrə nümayəndəsi Habil Məlikov rayon icra hakimiyyətinə məktub göndərərək evi tərk etmələrini və qonşuda qalmalarını bildirib. Lakin vətəndaş buna etiraz edib. Daha yer qalmayıb, evin vəziyyəti dəhşətdir. Uşaqlar qorxudan evə girə bilmir, çöldə palatka qurmuşam, gündüzlər evdə bir tər yaşayırıq, axşamlar uşaqlar qorxudan evə girə bilmirlər. 10-15 gün bundan qabaq Lirik üzrə Fövqəladə nümayəndəsi Habil Məlikov deyib ki, bizim kənd icra hakiminə deyib ki, rəsmi məktub göndəririk ki, ona evi tərk eləsin. Deyir ki, qonşuda get yaşa. Qonşuda da 5-6 dənə uşaq var qonşunun. Bu qonşu məni evə qoyacaq. Mən qonşunun evində nə eləm? Qalmışam kiçələrdə. İndi də çöldə yaşayırıq. Gecələr qorxudan evə girmək olmur. Daha təşkilat qalmayıb, müraciət eləmişəm, 50-yə yaxın telegramalar göndərmişəm, hamısı rəsmi sürətdə, bütün Fövqəladaya, bütün orqanlara göndərmişəm. Ancaq əhəmiyyət verən yoxdur, bizim şikayətimizə baxan yoxdur. Lirikdədir, nə gəlib baxırlar, nə maraqlanırlar, bu ölüb, qalıb, heç bir əhəmiyyət verən yoxdur. Ha bilməli ki, bizə zəng edir ki, deyir, evi tərk edeyim, hara gedim. Qonşunun evində özü güclə yaşayır da, mənə yarardan orada o. Oradan olacaq. Əhəmiyyət verən yoxdur. Dayı, yer qalmı müraciət eləmişəm. Evin vəziyyətində bax, budur, baxa bilərsiniz. Hamısı divarlar uçub. İndi yıxılacaq. Ölümlə üz-üzə qalmışıq. Hər an ev kökə bilər. Bir hadisə baş verə biləcək. Aidiyyəti orqanlar nə maraqlanırlar, nə bir gələn var, nə gedən. İqbal Məmmədov deputat seçilməmişdən qabaq gəldi ki, dedi, axsaqqallar, bütün kənd icra hakimimiz ondan xahiş elədi ki, bu ailəyə kömək elə. Dedi, gedim seçilim, sizə kömək eləcəyəm. Ancaq seçiləndən sonra bir dənə nömrə verib, biz onun telefon nömrəsinə zəng də çatmır. Nə qədər çalışıram, o telefon nömrəsinə zəng də çatmır. Xahiş edirəm cənab prezidentimizdən, Mehriban xanımdan, bizə kömək eləsinlər, bizim bu qəzalı evi tikməkdə bizə kömək eləsinlər. Xahiş edirəm. Yağış, indi bax, yağış yağır, hər an təhlükə göz qabağında da, bax, palatka qurmuşam, uşaqlar qorxudan, gecələr bu yağışda, bu çöldə qalırlar. Bu aidiyyəti orqanlarına maraqlanırlar, nə, heç bir şey yoxdur. Dayı, o qədər məktublar göndərmişəm, o qədər telegramalar göndərmişəm, dayı, yer qalmıyor, dayı, müraciət edeyim. Təzə aktı 6 ay bundan qabaq aparıblar, Bakıdadır. Bakıdakı Fövqəladənin şöbəsindədir. Deyirlər ki, Nazirlər Kabineti buna qərar verməlidir ki, biz təzədən gəlib baxış keçirək, bu ev haqda biz qərar verək. Ancaq o da qalıb, ona da deyir, rayon icra başçısı bizə məlumat verməlidir ki, biz o təzədən baxış keçirməkdən oraya getməliyik. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya müraciət edir. O, təhlükəli vəziyyətdə uşaqlarını böyütməmək üçün ona ev verilməsini xahiş edir. Xahiş edirəm, bunlarla biraz
aidiyyatı orqanlar maraqlansınlar. Xahiş edirəm cənab prezidentimizdən, Mehriban xanımdan bizə köməkliyi eləsinlər. Uşaqlar təhlükədədir. Hər an bir ölüm hadisəsi ola bilər. Daş dobalaca yoxsa gəldi daş divar yıxıldı orada. Kimi sığortala bilər ki olmayacaq. Deyir ki çıx evdə, bizə deyirlər çıx evindən. Evindən çıxım mən hara gedim? Bir yer verməlidir ki mən getməliyim də. Mən hara çıxım gedim ki 9 nəfər ailə ilə biz hara gedək? Özünü bizə sığortalı elə. Ancaq bizi sığortalı yani yoxdur. Özünü sığortalı rəsmi mənə məktub göndərir ki evdən çıx. Xahiş edirəm bunları bir araşdırasınız. Xahiş edirəm yenə. Cənab prezidentimizdən, Mehriban xanımdan. Verik məmurlar haqqında bir fikirləşsinlər. Bax, nə edirlər, nə edirlər. Yenə də xahiş edirəm, bizə köməkli eləsinlər. Bizi evimizi tikməkdə bizə kömək eləsinlər. 99-cu ildə bu zəlzələ olub. Bir də 2018-ci il oldu. Ancaq onlar ancaq gedirlər, mənə məktub rəsmi göndərirlər ki, bizdə bu evi tikməkdə büdcəmizdə heç nə yoxdur. Ancaq zəlzələnin adını orada yazmırlar. O vaxtı bilmirəm, internet dövrü olmayıb, heç kim maraqlanmayıb, əhəmiyyət ona görə vermirlər. Xahiş edirəm yenə cənab prezidentimizdən, Mehriban xanımdan, bütün təşkilatlardan bizə köməkli eləsinlər ki, biz təhlükədəyik.